Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Sabunçu qəsəbəsində mərkəzi yola yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa videoya sonra dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 2 mərtəbə 6 otaqdan ibarətdir. Qaz, su, ışıq daimidir. Kanalizasiya sistemi mərkəzidir. İstilik sistemi kombidir. Hər iki mərtəbənin giriş çıxışı ayrı-ayrıdır. İki ailə üçün uyğundur. Ətraf tam yaşayışdır. Yolu asfaltdır. Sabunçu bazarından 500 metr məsafədə yerləşir. Evin birinci mərtəbəsində 3 otaq. Hamam, sanitar, qovşaq, mətbəx. İkinci mərtəbədə dəhliz, 3 yataq otağı yerləşir. Həyətə 2 maşın rahatlıqla daxil olur. Burada pilləkanın alt hissəsində sanitar qovşağı və bura hamamı. Bura mətbəxi. Daxil ola qeydə birinci mərtəbəsində. Bura qonaq otağı. Qonaq otağından da digər otaqlara paylanılır. Bir yataq otağı. Və ikinci yataq otağı. Qalxaq ikinci mərtəbəyə. Bura bir otaq. İkinci otaq. Hal-hazırda ışıq olmadığı üçün çəkə bilmirik. Və burada üçüncü otaq. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Sabunçu qəsəbəsində Sabunçu bazarına 500 metr məsafədə 2 sot torpaq sahəsində 2 mərtəbə 6 otaq həyət evi satılır. 2 ailə üçün uyğundur. Hər mərtəbədə 3 otaq yerləşir. Kanalizasiya sistemi mərkəzidir. İstilik sistemi kombidir. Ətraf tam yaşayışdır. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.